Ben seni ne için düşünürüm ki? Ne için düşünceme belə hakimsen? Ne için kesilmesen fikrime gönlüm? Yaxınım değilsen, doğmam değilsen, özüm de bilmirəm neyimsen benim. Ben seni ne için düşünürüm ki? Məni bu saldığın halıma bir bax. Özümü heç ələ ala bilmirəm. Sən nə su deyilsən, nə də ki hava. Bəs niyə mən sənsiz qala bilmirəm? Mən səni nə üçün düşünürəm ki? Niyə səni bir gün görməyən kimi dolur qan yerinə ürəyimə qəlb? Nə qədər sərt olsam, qaya, daş olsam, üzünü görüncə əriyirəm mən. Mən səni nə üçün düşünürəm ki? Nədən hər sözünə can deyirəm mən? Bir can mı borçluyam məgər mən sənə? O qədər doğmasan, o qədər əziz, sanki yaşamışıq bir gəmin sənə. Mən səni nə üçün düşünürəm ki? Mən səni nə üçün düşünməyim ki? Axı ürəyimsən, axı canımsan. Üstündən çox illər keçsə də yenə həmin o gülümsən. Tərfidanımsan. Mən səni nə üçün düşünürəm ki? Mən səni nə üçün düşünməyim ki? Sevdiyin düşünmək sevən üçün armı? Sən mənə Tanrıdan hey dilədiyim duama cavabsan. Xəbərin varmı?